Böyük böhran dövründən sonra ilk dəfə yaşanan maliyyə böhranından 5 il sonra bankların iflası riski azalıb. Bu, sabiq kongressmen Barney Frankin fikridir. Hər kəs üçün deməyə olardı ki, iqtisadi vəziyyət 5 il bundan əvvəllə müqayisədə daha yaxşıdır. Frank riskin aradan qaldırıldığında iqtisadçılar isə vəziyyətin tam düzəlmədiyində israr edir. Concord koalisiyasından maliyyə islahatları tərəfdarı Robert Bigsby son böhranın qeyri-adi bir böhran olduğunu deyir. Major... Bu şişmiş bir iqtisadiyyatın tənəzzülüdür. Adətən belə hallarda dirçəliş prosesi daha uzun sürür. Abşin 1928-ci ildə bəzi mühüm maliyyə təşisatlarını kreditlə təmin etməsinə yardım edən sabiq maliyyə naziri Henry Paulsonun fikincə, böhranın dərinləşməməsinə hökumətin 700 milyardlıq yardımı kömək etmişdi. Amerika xalqı başa düşmür ki, biz bunu fəlakətin qarşısını almaq üçün etdik. Biz böyük depressiya oxşar bir vəziyyətlə şəchə bilərdik. İndi 5 il sonra böyük banklar gəlir əldə etməkdədir. ABŞ-ın səhm birjalarında qiymətlər 2008-ci illə müqayisədə 26 faiz artıb. ABŞ-ın aparıcı icraçı direktorları da artıq pul qazanır. Lakin işsizlik səviyyəsi hələ də yüksəkdir. Amerikalıların gəlirləri aşağıdır. İqtisadi Əməkdaşlıq və İnkişaf Təşkilatının bildirdiyinə görə, Amerika inkişaf etmiş ölkələr arasında gəlir bərabərsizliyi baxımından öncə gedir. Barnie Frank bunu belə izah edir. In the U.S. America the monopolization of income at high levels yüksək gəlirlər, yüksək gəlirlərin insarı böhrandan əvvəl də mövcud idi. Maliyyə böhranını həll edərkən biz bir şeylərin baş verməsinin qarşısını aldıq, amma yaxşıya doğru addım atmadıq. But nothing in there makes good thing happen. Əbəslər dirçəlişin yaxşı getməməsində hər iki partiyanı günahlandırır. İqtisadçı Joe Gagnon hesab edir ki, hökumət məsrəflərinin ixtisarı və büdcə kəsiri dirçəlişin yavaş gedəcəyinə işarə idi. O, büdcəlinin sonunda mübarizənin qızışacağını proqnozlaşdırır. Bizi ciddi ziyan vuracaq şey siyasi böhranın qısa müddətli həllinin təsir olacaq. Hökumətin fəaliyyətinin dayandırılması aylarla vaxt apara bilər. Digər bir potensial təhlükə faizləri rekord səviyyədə aşağı saxlayan mərkəzi bankın valyuta siyasətini dəyişməsi ola bilər. Vaşinqtondan Sevda Əliyeva, Amerikanın səsi.